Əziz izləyicilər, Mərdəkanın düz mərkəzində 23 sot torpaq sahəsi. Çəkək göstərək sizə tam. Həyətində evi də var. 23 sotdur, 22 sotunun tam sənədi var, çıxarışı var. 22 sotun pulu hesablanacaq, 1 sotu sizə hədiyyə veriləcək. Gəl bağı da göstər. Bağı da keçək bir dənə qəşəng. Hər cür meyvə ağacı var içərisində. Dekorativ ağaclar var. Sadəcə biraz səliqəyə salmaq lazımdır həyəti. Gəl yaşa özün üçün. Evi də bir dənə göstər zəhmət olmasa. Evdə nə boyda evdir burada. İstədiyiniz vaxt əlaqə saxlayın mənə, həyəti gəlim göstərim sizə. Yayda əsl bağa qonaqlarınızı çağırırsınız, gəlib oturub yeyib içirlər də. Yəni bundan gözəl yer yoxdur Mərdəkanda. Bir də bu qarajı göstərmədik, qarajı da göstərik. Yəni qəşəng böyük qarajdır. Asfalt yoldur. Düz qapının ağzına qədər asfalt yoldur. Bir sotun qiyməti 30 min manatdır. Tam şəkildə 22 sot satılır 660 min manata. Hər bir sənədi də qaydasındadır. Çıxarışı var. Real müştəriyə yaxşı da endirim olacaq. Yəni 30 min manata belə yer Mərdəkan mərkəzində tapa bilməzsiniz. Əgər siz də istəyirsiniz əmlakınız, bağınız, eviniz tez bir zamanda satılsın, bizə müraciət eləyin. Gəlib çəkək, səhifələrimizdə paylaşaq. İnşallah ki, tez bir zamanda satılar.